Salamlar, vaxtınız xeyir olsun dəyərli izləyicilər. Bu gün sizə tək şəxsiyyət vəsiqəsi ilə faizsiz daxili kreditlə satılan 3 otaq hazır köçəşə bir həyət evi çəkib təqdim edirik. Evimizin həyət hissəsidir. Həyətinə bir maşın rahat şəkildə saxlaya biləcəyiniz həyəti var. Həyətini görürsünüz, darvaza qapıdır. Su, qaz, işıq hazır formada alıcıya təhvil verilir. Yol asfalt yoldur. Hər bir kanalizasiya sistemi kimi hazırdır. Deməli, 596 və 515 nömrəli avtobusun dayanacaqlarının cəmi 250-300 metr məsafədədir. 5 daş kürsülüdür, 3 otaqdır. Faizsiz daxili kreditlə satılır. Deməli, kredit şərti nədir? Mən bu evin kredit şərtini sizə deyim. İlkin ödəniş minimum 30 min manat olmaqla. Yəni minimum ilkin ödəniş 30 min ödəyirsiniz. Yerdə qalan 30 min manatı ayda 700 manat ödəmək şərti ilə. Bu evin ümumi satış qiyməti 60 min manatdır. Deməli, evə daxil olduqda sol tərəfdə mətbəxdir. Bu mətbəxi öz istəyinizə uyğun olaraq tam bu hissədən bağlaya da bilərsiniz. Mətbəx qapalı formada da ola bilər. Hal-hazırda açıqdır. Otaqların genişliyi çox əladır. İri bir qonaq otağı var burada. Tam satış qiyməti 60 min manatdır. İlkin ödəniş 30 min, aylıq 700 manat ödəmə ilə. Hə, bu bizim bir yataq otağımız. Otaqların genişliyi əladır. Həyəti genişliyi əladır. Bu bizim ikinci yataq otağımız və burada bizim yerləşir sanuzelimiz. Sanuzelin aksesuarları yığılıbdır. Evlə bağlı əlavə nəsə sual olarsa, məlumat almaq istəsəniz, yuxarıda əlaqə nömrəsi qeyd olunub, zəng edib əlaqə saxlayıb gəlib evə yerindəcə baxa bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun.